Qələbədən sonra Novruz Qaraqabğda şüar altında tədbir keçirilib. Novruz bayramı münasibətilə keçirilən tədbir Vətən müharibəsində iştirak etmiş Səcar əməkdaşlarına həsr olunub. Tədbirdə həmçinin ötən ilin 20 sentyabrında orden və medallarla təltif olunmuş neftçilərə dövlət mükafatları təqdim olunub. Səcarın 21 idarəsindən onlayn qoşulma vasitəsilə ümumilikdə 500-ə yaxın Səcar əməkdaşının iştirak etdiyi tədbirdə ilk olaraq şəhidlərimizin əziz xatirəsi 1 dəqiqəlik sükutla yad olunub. Sokarın prezidenti Rəvnə Qadullayev çıxışında deyib ki, Vətən müharibəsində bütün xalqımız kimi Sokarın əməkdaşları da müxtəlif ictimai aksiyalarda yüksək fəallıq nümayiş etdiriblər. Amma əsl igidlik və hünəri əlbəttə ki, müharibənin ilk günlərindən döyüş əməliyyatlarında bilavasitə iştirak edən əməkdaşlarımız qəzələrimiz göstərib. Prezident İlham Əliyevin bayram təbrikləri neftçilərə çatdıran Rəvnə Qadullayev dövlət başçısının təbliğləsinə əsasən ötən il neftçilər günləri münasibəti ilə vətənin ali mükafatlanmasına layiq görmüş neftçilərə Ordu dində medalları təqdim edib. Görüşdə Vətən müharibəsi iştirakçılarına və əmək cəbhəsində xüsusi fəaliyyətlə fərqlənən ümumilikdə 611 sərəməkdaşının təxrifə hamarla təltif edildiyi bildirilib. Onların bir qrupuna mükafatlar təqdim edildi.